Studiyada çox həm də qəribə bir təzadlı mı desəm, oxşar mı desəm, mübarizə aparılır. Bilirsiniz ki, həmişə deyirəm, Fərhad kişinin qızı atası üçün mübarizə aparır və bir qız üçün bu nə qədər çətin olsa da sona qədər atama görə gedəcəm deyir. Amma paralelində neçə vaxtdır studiyamızda bir ata var. Bu ata isə qızı üçün mübarizə aparır. Bu nürani üzlü, ekranda gördüyünüz siyasət kişi. Mən ona söz vermişdim ki, mütləq yardım edəcəyik sənin qız balan üçün. Ən az onun o ağ saçlarına, onun o nürani üzünə və balası üçün bu qədər göz yaşı tökməsinə kimsənin biganə qalmayacağını düşündüyüm üçün. Və biz Fərhad kişidə yardımı davam etdirə-etdirə necə ki İbrahimi paralelində apardıq. Siyasət kişinin də balası üçün birlikdə mübarizə aparacaq, sədaqət üçün. Sədaqət Allah şəfanı versin deyirəm. İnşallah tez bir zamanda sağalarsan. Gördüyünüz kimi o nə otura bilmir, nə daha doğrusu yəni dəstəklə oturur, nə gəzə bilmir. Ona görə də onu məhz bu formada görürsünüz indi ekranda. Mən nə deyim ki, yara dolu ayaqlar 7 ildir əziyyət çəkilən qara ciyər və siyasət dayı mənə yaxınlaşanda dedi ki, balamdır. Neçə yaşı olursa olsun o mənim balamdır. Və mən istəyirəm artıq bu balanın kartı da ekranlara gəlsin. 41-69-73-85-47-32-32-24 nömrəsi. Məhz sədaqətə aid olan nömrədir. Kart oğlunun adınadır. Və biz sədaqət üçün, Allah, sənmi? Sən keçən dəfə də verdin və düzəldi. 5 manat gəldi İbrahim üçün də. Sizin mənim qazi qardaşımdır. Çox sağ ol. Əlin uğurludur sənin. Mən bilirəm, bu dəfə də uğurlu olacaq inşallah. Vətən üçün borcunu verən oğlumdur. Hər zaman buradaki İnsanlara insani borcunu da yerinə yetirməyi unutmur. Sədaqətin oğluyla da görüşdü. Təşəkkür edirəm. Mən də xanıma yaxınlaşdım. Gördüm nəsə belə ağlamsınır. Həqiqətən vəziyyəti çox pisdir. Heç otura bilmirəm. Belində də korsetlə oturubdur. Çox həqiqətən də bütün ayağı zadı, hamısı yara səpib, ləkə-ləkədir. Sultan ana, baxmayaraq ki, özünün də, balasının da yardıma ehtiyacı var. Masallıdandır əmi deyir, əmi üçün verirəm, 10 manatdır. Təşəkkür edirəm, bütün masallı sakinlərinə də üzümüzü tutub yardım istəyirik. Allahım, mən bu səhnələri çox kövrəkliklə izləyirəm. Çünki adının çəkilməsini istəmir, mən sizə yaxınlaşaram, sizə əziyyət çəkməyin. Təşəkkür edirəm hər birinizə. Burada bir xanım var dedi. Adının çəkilməsini istəmir. Mənə demirlər, çünki bilirlər ki, mən dərhal deyirəm. 100 manat mı? 100 manat da gəldi, dayı. Hər kimdirsə mən bilmirəm. Çünki bilsəm dərhal deyərəm, tamaşaçıdan gizlətmərəm. Can, tamam, siz də gətirib verərsiniz. Mən haradasan, gördün mü? Əlin deyirəm sənə, düşərli olur. İnşallah tez bir zamanda sədaqət. Allah şəfanızı versin. Məncə, yenə deyirəm, bəzən görüntülər danışsa daha yaxşıdır. Ayaqlarını gördünüz, yara içindədir. İnsan 7 ildir bu vəziyyətdədir. Nə durub rahat gəzə bilmir. Yataq vəziyyətindədir. Bəli, yataq olduq zaman yara da qaçılmaz olur. Dayı, buyur, siyasət kişi. Mən Azərbaycan xalqım, mən qızımın əli qalmalıyım. Mənim uşağımı kəsinlər. Azərbaycan xalqım, mən istəyirəm, mənim uşağım dişək. Başqa bir kömək, Azərbaycan xalqım, mən istəyirəm köməkliyimi. Mənə kömək eləsinlər. Deyir ki, Azərbaycan xalqından xahiş edirəm, mənim balamı dikəltsinlər. Çünki bala dikələ bilmir, ayaq üstə qalxa bilmir. Balasının ayaq üstə durulmasını istəyir. Bunun üçün xalqına müraciət edir. Eşidərlər səni, dayı.
Buyur. Azerbaycan'da Grah'ta masallının çok gayretli oğlanları var. Yakışı kazanan oğlanları var. Her şeyden haberdar. Allah birlerini minelesin. Benim ezizlerim bu aksakal elemandadır. Allah Teala hiç kese bana da kısmet elemesin. Neçe vakti ben buraya gelip gelirim. Bu verilişin ekspertiyim. Ve her defa bu aksakalı gözü yaşlı görürüm. Ben masallı oğullarına müracaat etmek istiyorum. Ele masallının 5-6, bir 10 nefer oğlu, Azerbaycan'dan Grah'ta yaşayan oğulları, bu işe kömek olsalar, bana böyle geldi ki bu pul yığılmalıdır. Benim azizlerim, bayağı da danışanda dedim, hayat bilmecedir, bilmeye olmaz ki kimin karşısına ne çıkabilir, kime ne yazılabilir. Gelin bu aksakallı da gözyaşlarını kömeyliye ki gözyaşlarını sevinç yaşlarına çevrilsin. Amin, ilahi amin. Gel siyaset dayı, gel buradan daha rahat danışaq, insanlar bizi daha geniş ekranda görebilsinler. Ve çok garibidir bizim... Sesle bağlı, burada mikrofonlarımızla bağlı değişilmesi, petliçkaların takılması, emektaşlarımız bilir, burada oturanlar da bilir. Rauf'umuz var. Rauf, seni ağlayan gördüm balam. Elə təsirli səhnədir ki, uşağından böyüyə Röya xanımı ağlayan gördüm. Bir çox izləyicilərimizi ağlayan gördüm. Çünki bir atanın bir evlad üçün çox fərqli mübarizəsi var. Bu kişi neçə vaxtdır bu studiyada oturub, ona deyirəm ki, dayı, mən İbrahim üçün pul yığıram, gözləyərəm deyir, hər gün gəlir, hər gün gözyaşı tökür və hər gün dua edirdi ki, Allahım, onların pulu parası tez toplansın ki, mənim balama da sıra çatsın. Bugün onun balasına sıra çatıb. Hə, dayı? Bəli. Gəldi vaxtı çatdı. Bəli. Tamaşaçı səni izləyir, görür, hiss edir, duyur. Məni səninlə birlikdə ağlayır. Məni tanıyanlar, məni hörmət eləsinlər mənim balama. Mənə dair. Məni demək tanıyanlar siyasət kişidir, elə deyir. Bəli. Mənə də mənim övladıma kömək eləsinlər. Dəstək istəyirəm. Masalda şirkətlərdən dəstək istəyirəm. İcra hakimiyyətindən dəstək istəyirəm.